BMT-nin İnsan Hüquqları Şurasının 46-cı sessiyası çərçivəsində qoşulmama hərəkatının sədri qismində Azərbaycanın təşəbbüsü ilə COVID-19 əleyhinə peyvəntlərə bərabər, məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin edilməsi adlı qətnamə qəbul edilib. Qətnamə inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında COVID-19 əleyhinə peyvəndlərin ədalətsiz və qeyri-bərabər bölüşdürülməsi məsələsinin insan hüquqlarından istifadəyə mənfi təsiri məsələsinə diqqət çəkir və bunun pandemiyanın tamamilə aradan qaldırılmasında ələcədə BMT-nin dayanıqlı inkişaf gündəliyində nəzərdə tutulan məqsədlərə nail olunmasında başlıca əngellərdir bir olduğu vurğulanır. BMT-nin sessiyası və qəbul olunan qatnama barədə müzakirələrimizdə studiyamızın qonağı Millət vəkili Cavanşir Fiziyevlə davam edirik. Hoş gəlmisiniz Cavanşir mə'əllim. Cavanşir müəllim, BMT kimi bir qurumda Azərbaycanın təşəbbüsü ilə irəli sürülən qatnamənin qəbul olunması Azərbaycanın imicinə necə təsir elədi və bundan sonra Azərbaycanın mövqeyinə necə təsir eləyəcək bu qatnamə? Əlbəttə bu qətnamənin qəbulu ilk növbədə Azərbaycanın təşəbbüsü ilə baş verdiyindən bizim üçün xüsusi ilə əhəmlidir və biz öz dövlətimizlə fəxr edirik, qürur hissi yaşayırıq ki, Azərbaycanın məhz təşəbbüsü və çağırışı ilə və BMT-nin İnsan Hüquqları Şurasında belə bir qətnamə qəbul olunub. Birincisi ondan başlayaq ki, pandemiyaya başladığı dövrdə, hələ keçən ilin fevral-mart aylarında Dünyada e, dünyanın aparıcı dövlətləri arasında bir çaşqınlıq vardı. Hələ o vaxtdan Azərbaycan prezidenti həm Türkiyə şurası çərçivəsində, həm qoşulmama hərəkatı çərçivəsində daha geniş bir formatda e, pandemiyaya qarşı beynəlxalq səviyyədə ilk reaksiya verən dövlət və dövlət rəhbəri oldu. E, ona qədər dünyanın heç bir dövlətinin rəhbəri və yaxud ancaq beynəlxalq qurum təşkilat pandemiya ya qarşı mübarizənin təşkili və yaxud e, dövlətlərin bu şəraitdə özlərini necə aparması, nə şəkildə bir-birinə qarşılıqlı yardım etməsi və ya nə şəkildə məhdudlaşdırmaq etməsi haqqında hər hansı bir təşəbbüs o zamana qədər mövcud deyildi. E, pandemiyanın ilk həftələrindən Azərbaycan prezidenti İlham Əliyevin təşəbbüsü ilə çağırılmış bu toplantılar öz nəticəsini qısa bir müddətdə verdi və Daha sonra yenə də Azərbaycan prezidentinin qohum məhəraqatının sədri qismində müraciətə əsasında BMT-nin xüsusi sessiyası çağırıldı. E, Yəqin ki, tamaşaçılarımız da çox yaxşı xatırlayırlar ki, həmin sessiyanı dünyanın 130-dan çox ölkəsi dərhal dəstəklədi. Çünki bu tövlükdə dünya üçün çox həyati e, əhəmiyyət kəsb edən bir məsələ ətrafında bu müzakirələr getməlidir və yeganə dövlət o zaman ə cənab Əhəmməliyevin təşəbbüsünü dəstəkləməyən dövlət Ermənistan oldu və ə, bu da əlbəttə bütün döv dünya dövlətlərinə aydın oldu ki, burada beynəlxalq bir problemin, dünya miqyaslı bir problemin həllindən, müz həlli müzakirəsi ə, izləri sürüldüyü bir halda Ermənistan yenə də özünün ə, cılız ə, məqsədləri naminə belə bir təşəbbüse qarşı çıxış etdi. E, bu da Ermənistanın mövqeyini göstərmiş oldu bütün dünya birliyinə. E, hər halda bu Ermənistanın bu mövqeyi ümmətlə hadisələrin gedişinə heç bir təsir göstərmir və göstərmədi və heç göstərə də bilməz. Buna baxmayaraq həm BMT-nin xüsusi iclasında keçirilən dinləmələrimiz, açırılar, həm onun qəbul etdiyi qərarlar, həm ondan sonra yenə də pandemiyanın gəlişi ilə bağlı Azərbaycan prezidentinin dəfələrlə beynəlxalq səviyyəli görüşlərdə və tədbirlərdə səsləndirdiyi fikirlər bu dəfə öz açısını insan hüquqları şurasının sessiyasında tapdı. Və bu qətnamə və qətnamədə əks olunmuş fikirlər nəyi özündə əhatə edir? İlk növbədə peyvəntlərin bütün dünya ölkələrinə, bütün dünya xalqlarına əl çatanlığını təmin etməkdən söhbət gedir. Bu keçən aylar ərzində peyvəndlər artıq dünyanın bir neçə ölkələrində istehsal olunduqdan sonra peyvənd uğrunda qlobal bir mübarizə başlamışdır. E, xüsusilə də inkişaf etmiş dövlətlər, Avropa dövlətləri ilk növbədə özləri bu peyvəndləri, yalnız özləri alıb öz hallarını peyvandlamaq üçün istifadə etməyə can göstərdilər və Azərbaycan prezidenti bu münasibətlə bir neçə dəfə beynəlxalq auditoriyaya müraciət edərək peyvandların bərabər bölünməsi və hamının o, hamı üçün əlçatan olmasının zəruriliyini qeyd etmişdir. Və məhz bu qətnamə bu əlçatanlığı və bərabər bölgünü zəruri olduğunu özündə etibar edir və qeyd edir. Ə, e, axı dünya ölkələrinin e, aydın məsələsidir ki, belə bir şəraitdə, artıq 1 il davam edən pandemiya şəraitində çasıb olan ölkələrin onsuz da vəziyyəti daha da ağırlaşıb. E, hətta dünyanın ən güclü iqtisadi cəhətdən ən güclü ölkələri belə bu pandemiyadan çox aziyyət çəkiblər və onların iqtisadiyyatı e, xeyli aşağı düşüb və əhalinin yaşayış səviyyəsi aşağı düşüb. Amma bu imkanlı ölkələr üçün belə durum olduğu halda çasıb ölkələrin bu peyvəndlərə əlçatanlığını necə təmin etmək, hansı yollarla və üsullarla təmin etmək bax, bu qatnama məs ona çağırır ki, dünya mediyasında beynəlxalq səviyyədə peyvəndlərin bölüşdürülməsi ədalətli, bərabər və əlçatan şəkildə təşkil olunmalıdır ki, bundan hamı bərabər sürətdə istifadə edə bilsin. Çünki bu problem E, qlobaldır. Yəni dünyanın hansında yaşamağından asılı olmayaraq, imkanlı və ya zəif olmasından asılı olmayaraq bütün dövlətləri eyni dərəcədə təsirləndirib və insanlar da eyni dərəcədə bundan əziyyət çəkir. Ona görə e, də birbaşa da peyvəndlərin ədalətli bölünməsi və bərabər şəkildə bölünməsi bu gün dünya dövlətləri üçün beynaxaq siyasət üçün bir sınaq anıdır. Əgər beynaxaq siyasət doğrudan ədalətə əsaslanırsa, o zaman Məsələn Kanada kimi ölkələr birdən birə 3 dəfə artıq peyvənd almamalıdır və digər ölkələrə də peyvəndin çatdırılmasının təmin edilməsi üçün belə addımlardan çəkinməlidir. E, amma biz reallıqda bu pandemiyə dövründə bir çox dövlətlərin e, gözlənilməyən tərzdə davranışına şahid olduq. Məsələn Avropa ölkələri e, gözlənildiyinin əksinə olaraq öz aralarındakı sərhədləri yenidən bərpa etməyə başladılar halbuki Avropa İttifaqı na koşularkən onlar bu sərhədlərin artıq olmadığını bəyan etmişdilər və qəbul etmişdilər. Daha sonra tibbi maskaların, tibbi vasitələrin, pandemiyayla bağlı istifadə olunan tibbi vasitələrin çatdırılmasında böyük problemlər oldu. Bəzi ölkələr öz arasından keçən yükləri müsadirə edərək özləri istifadə etdilər və s. Yəni bu kimi hallar beynalaxaq siyasətdə ədalətin mövcud olmadığını və yaxud belə böhranlı vəziyyətlərdə bəzi dövlətlərin, bəzi siyasətçilərin ədalət prinsiplərini pozduğunu açıq-aydın göstərir. Və belə bir şəraitdə ilk səsini qaldıran və beynəlxalq miqyasda çağırışlar edən məsə Azərbaycan prezidenti Əliyev oldu. Və ona görə də bu gün insan hüquqları şurasında qəbul edilən qətnamənin ərsəyə gəlməsində, meydana gəlməsində Cənab İlham Əliyevin şəxsində Azərbaycanın rolu böyükdür və biz bundan fəxr etməliyik. Hətta prezident İlham Əliyev müsahibələrinin birində qeyd etmişdi ki, mən Qoşulmama hərəkatının sədri kimi bu məsələyə göz yummayacam və bu vaksinlərin ədalətsizliyi məsələsinə göz yummayacam və ən yüksək səviyyədə bu məsələni qaldıracağam. Bu qətnaməni dəstəkləyən ölkələr, demək olar ki, bütün ölkələr dəstəklədi, lakin bir dövlət, bayaq qeyd etdiyiniz kimi Ermənistan bu qətnaməyə qarşı çıxdı. Nəzərə alsaq ki, COVID-19 ümum dünya bir bəlasıdır. Yəni bütün dünya bu bəladan əziyyət çəkir. Ermənistanın bu mövqeyinin səbəbi nədir? Ümumiyyətlə Ermənistan hakimiyyətinin apardığı siyasətin məntiqini başa düşmək çox çətindir. İstər pandemiya ilə bağlı olsun, istər regional əməkdaşlıqla bağlı, istər beynə, istər beynəlxalq e, münasibətlərlə bağlı Ermənistan hökumətinin atdığı addımlar, səsləndirdiyi fikirlər həmişə ziddiyyətli olub Hı -hı. və bu günlərdə, bu həftələrdə, aylarda və həmişəkindən daha ziddiyyətlidir ə məhsbu qatnama ilə bağlı Ermənistan mövqeyinə gəldikdə indi müqayisə çək görək ki Ermənistanda cəmi 2 milyon əhaliyə qarşı yoluxma sayı və ölüm sayıları bu dünyada ən pis vəziyyətdən biridir. Yəni dünya ölkələri arasında ən pis göstəricilər məhz Ermənistandadır. Və belə bir şəraitdə peyvəndlərin bütün dünya ölkələrinə çatdırılması ödəniş qabiliyyətinin olub-olmamasından aslı olmayaraq bütün vətəndaşlara, bütün ölkələrin vətəndaşlarına bərabər sürətdə verilməsini dəstəkləməmək e, sadəcə absurtdur. Yəni buna heç bir məntiqlə haqq qazandırmaq mümkün deyil. Doğrusu mən Erməni siyasi hakimiyyəti bu bunu dəstəkləməyəndə bu qətnaməni hansı prinsiplərdən çıxış edir? Onu deməyə çətinlik çəkirəm çünki burada heç elə bir prinsip yoxdur ki, ona əsaslanıb, ona söykənib belə bir qətnamənin nərəhinə çıxasan, çünki bu qətnamə heç bir ölkənin maraqlarına toxunmur. Əksinə, bütün dünya xalqlarının maraqlarına xidmət edir. İnsan dünyanın istənilən bölgəsində insandır, Bə eyni də insandır. Xəstəlik də qəstəlikdir, eyni xəstəlikdir. Bu hər yerdə hər hansı bir insana e, tələf edə bilər, həyatdan məhrum edə bilər. Ona görə də belə bir bəlayə qarşı ə ölçə daxilində ümumxalq həmraylığı, dünya miqyasında beynəlxalq həmraylığı təşkil etmək və bu həmraylığa iştirak etmək hər bir dövlətin borcudur. Yəni bu normal məntiqə əsaslanan hər bir siyasətçinin də borcu belə təklifləri, belə təşəbbüsləri və belə qatnamaları dəstəkləməkdən ibarət olmalıdır. Ona görə ə, Ermənistan dəstəkləmiyibsə, bu Ermənistanın öz işidir, amma Aha. bütövlükdə əlbəttə bir Ermənistan kimi bir dövlətin E, ləhənəvəyə alənişsə verməsi dünya üçün heç bir e, problemin e, həllinə təsir göstərmiş. E, Canım, mənim ola bilərmi ki, bu təşəbbüs Azərbaycan tərəfindən irəli sürüldüyü üçün Ermənistan bunu dəstəkləmir? Əlbəttə, amma indi e, baxanda dünya miqyaslı siyasətdən biz danışırıq. Azərbaycan prezidentinin mövqeyinə biz baxaq. Məsələn, Azərbaycanda pandemiya başladığı ilk həftədən başlayaraq bu günə qədər aparılan ardıcıl tədbirlər ölkə əhalisinin e, kifayət dərəcədə yüksək səviyyədə qorunmasını təmin edib. Yəni həm yoluxma sayına görə, həm ölüm saylarına görə Azərbaycan dünyada ən uğurlu e, pandemiyaya qarşı mübarizə aparan ölkələr sırasındadır. Yəni Azərbaycanın özünə qalsa e, belə dünya miqyaslı təşəbbüslə çıxış etməyə bilərdi. Çünki bizim ə e, peyvand almağa vəsaitlarımız da var. E, dövlət büdcəsində, büdcədən kənar vəsaitlər, məsəl və kifayət qədər var Ermənistandan fərqli olaraq. Və istənilən halda Azərbaycan hökuməti öz vətəndaşlarının peyvandlanmasını və bu o, pandemiya dövründən şəraitindən minimum 2 ilə çıxmasını təmin edib indiyə qədər və sona qədər də edəcək. Canaq prezidentin bu təşəbbüsü əslində Ermənistan kimi ölkələrin müdafiə olunmasına yönəlmiş bir təşəbbüsdür. Yəni vaksin almağa imkanı çatmayan, vaxtında vaksinlərla bağlı danışıq aparmamış, müqavilələr imzalamamış dövlətlər, eləcə də maddi cəhətdən, maliyyə cəhətdən imkanı olmayan dövlətlər. Dünya miqyasında Covax təşəbbüsü var və Covax təşəbbüsü çərçivəsində bütün ölkələrə bərabər şəkildə peyventlərin verilməsi və hər kəsə ən ucuz qiymətə verilməsi e, prinsipləri öz açsın tapıb. Və Ermənistan da digər kasıb ölkələr kimi həmin təşəbbüsün, həmin e, çərçivə təşəbbüsünün üzvüdür. Və onsuz da Ermənistan da faydalanacaq bu təşəbbüslərdən. Sonda Azərbaycan prezidentinin irəli sürdüyü təşəbbüs əsasında beynəlxalq səviyyədə qəbul olunmuş bütün qətnamələrdən faydalanan ölkələr arasında Ermənistan özü də var. Ona görə də sadəcə bu Azərbaycanın təşəbbüsü ilə baş tutur deyə Ermənistanın bunun əleyhinə səs verməsi e, bir, bir uşaq cıqallığına bənzəyir. <laughs> biz, biz, biz uşaq vaxtı, uşaqlar arasında həyatda oynayan zaman cıqallıq baş verir. Bu hamıya çox tanış bir səhnədir. Bax bu amma böyük siyasətdə belə bir cıqallıq Əsl Cılız əslində görür. görməli və absurddur. Canişli mənim 46-cı sessiya çərçivəsində Ermənistanla bir sıra təkliflər irəli sürdü, amma ə, tamamilə mövzudan kənar olduğu üçün bu təkliflər gündəmə gəlmədi. Ə yəni bu təkliflərin irəli sürülməsi sizcə əsas mövzudan diqqəti yayınmağa hesablanmışdı, yoxsa nə? Ermənistan, bilirsiniz, bu son 44 günlük müharibədən sonra nə ölkə daxilində, nə beynəlxalq istiqamətdə öz addımlarını hələlik götür-qoy etmək ölçüb biçmək iqtidarında deyil. Çünki ölkədə siyasi hakimiyyətin başı ə, ölkə daxilində ona qarşı qaldırılan isyan və yahut müqavimət və çağırışlardan ə, ilk növbədə bu çağırışların qarşısını almaqdır, onların qarşısında durmaqdan gedir. Ə, və bu arada ölkədə bu qədər hakimiyyətə qarşı ə qalxan etirazları yatdırmaq, istənilən bir yolla yatdırmaq və yaxud ə, onların qarşısına almaq istiqamətində çalışdığı bir zamanda dünya dayanmır, dünya öz inkişafını davam etdirir. Dünyadakı hadisələr yenə də uzaxarı ilə davam edir və bu arada Ermənistanın heç nə ölçüb biçmədən beynəlxalq tədbirlərdə saslandırdığı fikirlər çox gülməli görünür. Və bu birinci dəfə deyil. Artıq bir neçə beynəlxalq səviyyəli tədbirlərdə Ermənistan tamamilə mövzuya aid olmayan, e, yəni e, həmin Beynəlxalq səviyyəli tədbirin gündəliyinə daxil edilməmiş məsələlər arasında hətta təsbirin canişi məhz Azərbaycanla istehsal olunan poçt markasına belə Bəli və və əslində qaldırdığı məsələlərin də e, böyük bir qismi e, saxta məlumatlar əsasında qaldırılan məsələlərdir. Məsələn, hal-hazırda Ermənistan tərəfindən bütün beynəlxalq e, meydanlarda, beynəlxalq səviyyələrdə qaldırılan 1 nömrəli məsələ müharibə əsrləri ilə bağlıdır. Mm -hmm. Dırnaq arası müharibə əsrləri ilə. Yəni onlar özləri də çox yaxşı bilirlər ki, Azərbaycanda saxlanılan Erməni hərbiçiləri müharibə əsrləri deyil. Müharibə mm -hmm. əsrləri son neçəfərinə qədər qaytarılıb Ermənistanə. Amma buna baxmayaraq yenə də yalan və uydurma, böhtan əsasında onlar beynalxaq səviyyələrdə Azərbaycanə qarşı belə iddiaları qaldırırlar. Ona görə beynaxaq tədbirlərin gündəliyə nə olmasından, gündəlikdə hansı məsələnin müzakirəsi qoyulmasından əsla olmayaraq onlar eyni fikri dəfə-dəfələrla təsdiqləndirirlər və artıq dünyada da bu barədə kifayət qədər bilgi var, məlumat var. Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan Prezidenti, Azərbaycanın müvafiq hökumət qurumları, Milli Məclis dəfə-dəfələrla beynaxaq səviyyədə bəyan edib ki, Azərbaycanda Ermənistandan heç bir müharibə əsəri qalmayıb, onlar hamısı qaytarılıb. Bu e, muharebe əsiri termini bu bir termindir. Bu bir hüquqi termindir. Hmm. Bu sözün altında e, nəzərdə tutulan insanların statusu fərqlidir. Yəni onlar muharebə şəraitində əsir götürülmüş insanları e, nəzərdə tutur. Amma hal-hazırda Azərbaycanda e, həbs olunmuş, həbsdə saxlanılan Ermənilər, onlar muharebədən sonra artıq tinç şəraitdə Azərbaycan ərazisinə keçmiş və silahla keçmiş və silahla keçib zayidən məsələdir ki, bu terror əməliyyatı Hı -hı. həyata keçirmək istir və ya xohdur hər hansı bir düşmənçilik hərəkəti etmək və o hərəkətdə ediblər, həm mülki şəxs öldürüblər, həm hərbiçlər öldürüblər və müharibə getməyən bir dövrdə. Və bu adamların statusu müharibə əsrlərindən fərqlənir. Bunlar ya diversantdır, terroristdir, bunlar yalnız bu şəkildə xarakterizə oluna bilər və e, terrorçular üçün də, diversantlar üçün də Azərbaycan Respublikasının cinayət məcəlləsi var. Onlar artıq müharibə əsəri statusundan məhrumdurlar. Onlar müharibə əsəri statusu ala bilməzlər. Onlar sadəcə cinayətkardlar, terrorçudlar və ona görə də Azərbaycan Respublikasının cinayət məsuliyyəti ilə e, cinayət məcəlləsində nəzərdə tutulan qaydalarla onlar məsuliyyətə cəlb olunublar. Ona görə bunu biz bütün görüşlərimizdə, beynəlxalq təmaslarımızda tərəf müqabillərimizin diqqətinə çatdırırıq ki, onlar da anlasınlar, başa düşsünlər ki, bölgədə nə baş verir. Problemin digər tərəfi ilə bağlıdır ki, pandemiya şəraiti olduğundan beynəlxalq səviyyəli səfərlər də az təşkil olunur, gediş-gəliş azdır və beynəlxalq missiyaların Azərbaycanla səfər etməsi və yerində hadisələrlə tanış olması biraz çətinləşib. Ona görə bu yalnız məktublar və onlayn görüşlər vasitəsilə dünya birliyinə bizim tərəfimizdən çatdırılır və ona görə də hesab edirəm ki, Ermənistanın bu istiqamətdə atdığı bütün addımlar əbəsdir, onlar heç bir nəticə verməyəcək. Çünki onların tələb etdiyi, onların etdiyi tələb həqiqətə uyğun deyil və biz də bütün dünya birliyinə Ermənlərin yalan iddialarla çıxış etdiyini sübut etməyə çalışırıq. A, cənab sən, dünya ictimaiyyətinin münasibəti necədir? Ermənlərin yalanını ifşa etdiyiniz faktlar qarşısında onların münasibətləri necə? 44 günlük müharibə və müharibədən sonrakı vəziyyət artıq dünyada ermənlərin imicinə xeyli dəyişiklik edib. Bunu Ermənistan prezidenti döyüş çıxışında e, bəyan etdi ki, biz öz imicimizin sağlamlaşdırılması üzərində işləməliyik və o bu, bu, bu məsələdə u haqlıdır. Çünki e, bu günə qədər bu müharibəyə qədər Ermənistanın dünya meqyasında yaratdığı miflər, eee Qara Bağ hakkında Ermənistan və ya Azərbaycan haqqında yaydığı yalan saxta məlumatlar artıq bu müharibənin gedişində bütün çılpaqlığı ilə özünü göstərdi. Və e, hətta Ermənistanın ən yaxın müttəfiqi olan Rusiyada belə eee ictimaiyyət e, arasında çox böyük bir İctimai fikirdə çox böyük bir dəyişiklik baş verdi. Çünki insanlar çox şeydən xəbəri yox idi. E, Rusiyada yaşayan ermənlər və onların təşkil etdiyi lobbi təşkilatları e, rusları da, rus adi rus vətəndaşlarını da çaşdırırdılar öz yalan məlumatları ilə. Lakin bu müharibənin gedişində Azərbaycan prezidentinin demək olar ki, hər gün beynalxalq mediaya verdiyi açıqlamalar mm -hmm. regiondakı son 30 ildəki vəziyyəti və Həmin günə olan durumu tam açıqlığı ilə bütün dünyaya çatdırdı. Və nəticədə Ermənlilərə münasibət deyə bilərik ki, xeyli dəyişdi. Baxın, indi ə, Erməni siyasətçiləri dünyanın bütün beynəlxalq təşkilatlarında, Avropanın bütün siyasi qurumlarında yenə də fozuşluq fəaliyyəti ilə məşğuldur. Və özləri də gileylənirlər ki, Avropa bizim vəziyyətimizə susur, Amerika bizim vəziyyətimizə susur axı başa düşmürlər ki, axı nə qədər yalan danışmaq olar? Artıq bütün bu beynəlxalq təşkilatlar ermənlərin indiyə qədər yalan danışdığının şahidi oldular. Bu torpaqlar azad olunanda orada ermənlərin nə törətdiklərini gördülər. Hı -hı. Və bu dünya üçün anlaşılan bir mənzərə deyil. Qarabağ arasında 900-dən çox yaşayış məntəqəsi 30 ilə yaxın işğal altında qalıb və bütün bu məntəqələrdə bütün tikililərin dağıdılması, bütün mədəni irsin dağıdılması, bütün ekologiyanın məhv edilməsi bu insanlığa yaraşmayan hərəkətlərdir və bütün dünya ermənlərin e, insanlıq əleyhinə törətdiyi cinayətlərin şahidi oldu. Bundan sonra İrvanlara qarşı loyallıq necə ola bilər? Əlbəttə bir sıra e, marginal qruplar var ki, erməni lobisinin e, təsiri altındadır, onların maliyyə imkanlarından istifadə edirlər və s. Ona görə də onlar yenə də Erməni siyasətçilərinin sözlərini bəzi tribunallardan səsləndirməyə davam edirlər. Amma bu əvvəlki kimi deyil. Biz bunu artıq çox rahat müşahidə edirik və hiss edirik. Bu artıq əvvəlki həcmdə də deyil və əvvəlki səviyyədə də deyil. İndi Ermənilər nə qədər daha çox yalan məlumatlar əsasında iddialar irəli sür sürəcəklərsə Dünya birliyi o qədər daha az diqqət yetirəcək. Hı -hı. Bir məsal var Azərbaycan da yalançının evi yandı heç kim yanmadı. Bax Ermənlər bu gün o vəziyyətdədilər. Təşəkkür edirəm Cavanşir bəyim, çox, çox sağ ol. Qonağımız Millət vəkili Cavanşir Feyziyev idi. Biz BMT-nin İnsan Hüquqları Şurasının 46-cı sessiyası çərçivəsində Azərbaycanın təşəbbüsü ilə qəbul edilən COVID-19 ilə bağlı qatnama layihəsi və bu kontekstdə Azərbaycanın uğurlarını müzakirə edirdik. Görsənəcək.